Növbəti məlumatımız Azərbaycan rus dillərini mükəmməl bilən. Ölkə daxili və ölkə xarici bir neçə kurslarda, seminarlarda və konferanslarda daim iştirak etmiş. Hazırda 3 nömrəli şəhər klinik xəstəxanasında işləyən həkim, akuşör, ginekoloq Elmira xanım Haciyeva. Alqışlarımızla təşrif buyurur səhnəyə. Buyurun Elmira xanım. Aşağı sıraya hoş geldiniz. Buyurun. Mükafatınız və ürək sözləriniz mütləqdir. Mən dəvət elədiyiniz üçün çox sağ olun. Təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik. Çox sağ olun. Var olun. I just died on your arms tonight. Must have been something you said. I just died.